Anklav dediniz. Ermənistan Azərbaycanın eksklavlarının geri qaytarılması prosesini başlatmağa hazırlaşır. Bu məlumatı bu həftə Haraparak qəzeti yaydı. Məlumata görə artıq Qazaxla sərhəddə yerləşən İcivan rayonunun Uzuntala kəndində ölçmə işləri də başlayıb. Yəni bundan sonra deyə bilərik ki, eksklavlar geri qayıdır. Çox güman ki, Kəmal xanım, bilirsiniz, Moskvada keçirilən görüş ərəfəsində, məsələn, orada nəzərdə tutuldu ki, bilirsiniz, hər iki dövlətin, eləcə də Rusiya Federasiyasının baş nazirinin müavinləri səviyyəsində müvafiq bir komissiya fəaliyyət göstərir ki, əsas məqsədi ondan ibarətdir ki, məhz dövlət sərhədləri müəyyən edilməsi və həmin anklavların geri qayıdılması. Birinci onu qeyd etmək lazımdır ki, Azərbaycan heç bir zaman bu məsələdə nə Ermənistana, nə də onun havadarlarına güzəştə getmək belə deyil, fikrində deyil. Həmin anklavlar Azərbaycana qaytarılacaq. Bu sadəcə zaman bir məsələsidir. Haraparakda qeyd olunan bu məsələyə gəldikdə bilirsiniz ki, Haraparak Rusiya maliyyəsi vasitəsilə Ermənistanda fəaliyyət göstərən bir nəşriyyat vasitəsidir. Çox gözəl qeyd ediliblər, lap yaxşı. Bilirsiniz ki, bu yaxınlarda elə həmin komissiya yenidən görüşəcək. Çox güman ki, həmin komissiyanın görüşündə bu məsələlər bir daha müzakirə olunacaq. Qeyd edirəm ki, yəni Azərbaycanın prinsipial mövqeyi ortada olduğu üçün nə Ermənistanın, eləcə də Ermənistana havadarlıq edən və yaxud da ki, Ermənistan-Azərbaycan sülh gündəliyində moderatorluq edən tərəflər bu məsələlərdə əlavə moderatorluq və yaxud da əlavə belə deyək də qeyri artıq hərəkətlər eləyə bilmirlər. Çünki Azərbaycanın prinsipial mövqeyi ortadadır. Anklavlar Azərbaycana qaytarılmalıdır. Tamam. Dövlət sərhədləri delimitasiya və demarkasiya olunmalıdır. Xoş, kim ki bunlarla razılaşacaq və bu istiqamətdə Azərbaycanla fəaliyyət göstərəcək, əla göstərməyəcək, Azərbaycan özü bu məsələni həll edəcək.